Mənim də ikinci çimələyə baş altılar yadamızı burda. Bir dostu Məmməd Anlıya sonu götürür sayəsində. Dəniz o qırağdır, qırağdan harisə 200 metr içəridədir. Harisə 400 metrə olar. İki kümələ asıqaldı, gəzdi. Biri daha, biri daha. İki dənə. Yan bayan qamışın içində. Bura günün ışığına dalı. Kafalar da burada diye. Bal işler, mal işler. Bu ne var ya bu? İşte. İşte de sındırar da.